Salam çok değerli İngiliz dili öğrenenler. Hoş gelmişsiniz YouTube üzerinden canlı yayınlanan daha bir video dersimize. Bu dersimiz çok maraqlı ve rahat bir ders olacak. Ele bir ders seçmişim ki bütün İngiliz dili seviyesinde olanlara uygun olsun. Yani seviyesinden asılı olmayarak, İngiliz dilinde bilgi seviyesinden asılı olmayarak herkes bu derste iştirak edebilsin. Bundan sonra çalışacağım ki derslerimiz böyle olsun, hamı faydalanabilsin. Yaxşı, hamını salamlayıram buradakı. Gününüz necə keçdi demiştim. Çoxunuz yaxşı yazmışsınız, bəs siz de yazmışsınız. Çox şükür, mende de yaxşı keçib. İnşallah günlerimiz həmişə yaxşı keçsin. Başlayaq dersimize. Yavaş yavaş devam edelim. Birinci mənə deyin, zəhmət olmasa səs, görüntü, hər şey yaxşı görünür mü, yoxsa yox? Yaxşı, ümid edirəm ki, hər şey yaxşı görünür. Biz başlayaq, davam edək. Demek birinci cümle bu cümledir. Ed velosipedini sürürdü. Ed şahsın adıdır. Bunu İngilizce demeye ve söhbət hissemizde yazmaya çalışın. Heç narahat olmayın, tələsməyin. Nə bilirsinizsə onu deyin, nə bacarırsınızsa onu yazın. Sadəcə çalışın. Daha sonra mən onun düzgün formasını deyəcəm, siz de mənimlə beraber deyərsiz. Və detallı izah edəcəm. Bu qaydada davam edirik. Dersimizin birinci hissəsidir. Azərbaycancadan İngilizceye doğru gedib. İngiliz dilinde danışıb anlatma ve yazıb anlatma bacarıqlarımızı inkişaf etdiririk. Bundan əlavə olarak İngiliz dilindeki aktiv söz ehtiyatımızı artırırıq. Ed was riding his bicycle. Ed was riding his bicycle. Birinci tələffüzdə normal sürətdə deyəcəm. Biraz fasilə verəcəm ki, siz de məndən sonra təkrar edəsiniz onu ingiliscə. Daha sonra yavaş sürətdə deyəcəm ki, siz dəqiqləşdirəsiniz nə dediyiniz. Ed şəxsin adıdır dediyim kimi. Was riding, yani sürürdü, his bicycle, onun velosipedini. Velosiped sürmeye ride fiilini işlədirik. Burada devam eden zaman devam ettiği için, geçmiş zamanın devam eden forması olduğu için was riding olub. Yaxşı. Devam edelim. İndi bu cümleni demeye çalışın. Bir it onu kovalamağa başladı. Bir it onu kovalamağa başladı. A dog started chasing him. A dog started chasing him. A dog yani bir it started yani başladı chasing kovalamağa him onu. Şimdi bunu demeye çalışın. O ite kışkırdı. Aleyküm selam Murat, hoş geldin. Murat, aktif iştirak edersen sevdiğin cümlelerdendir.
yelled at the dog. He yelled at the dog. He yelled, o kışkırdı, yani çığırdı, at the dog, ite. Yell, to yell fiili var, kışkırmak, onu at ile işlədirik, bunu bilin. Birinə çığırdı deyəndə, məsələn, itə çığırdı, yelled to the dog demişsiniz, yelled at the dog. İndi bunu deməyə çalışın. Sonra o iti təpikləməyə başladı. Nə bilirsinizsə yazın, deyin. Rahat olmayın. Then he tried to kick the dog. Then he tried to kick the dog. Then sonra he tried, o çalışdı. Mən başladı demişdim, elə bilirəm ha sizə. Çalışdı demişəm, düz demişəm. Then he tried, sonra o çalışdı, to kick, təpikləməyə, yəni təpik vurmağa, təpik atmağa, the dog, itə. Görürsünüz, kick feili ilə əlavə heç bir şəkilçi işlədilmir. Kick birbaşa the dog. Bəzən kick to the dog deyənlər olur, amma ehtiyac yoxdur. Bəzi feillər şəkilçisi işlədilir. Kick the dog. Əssalam. İndi bu cümləni deməyə çalışın və yazmağa çalışın söhbət hissəmizdə. O, tarazlığını itirdi. Nəyi bilirsinizsə yazın ingiliscə, deyin ingiliscə, bilmədiyinizi Azərbaycanca deyin, Azərbaycanca yazın o hissələri. Salam yazanların hamısını salamlayıram. Hamınız hoş gəlmisiniz, hoş gördük hamınızı. He lost his balance. He lost his balance. İkinci təkrarı özüm yavaş eləyirəm ki, siz dəqiqləşdirə biləsiniz. Mən təkrar edəndən sonra vaxt verirəm ki, siz də təkrar edin. Danışıq bacarığınızı mükəmməlləşdirin. He lost, yəni o itirdi. His balance, yəni onun tarazlığını. İndi bunu deməyə və yazmağa çalışın söhbət hissəmizdə. Mütləq deyin, ha öz-özünüzə, yəni tək yazıya vərdiş eləməyin. Dərsimizin əsas məqsədi sizin danışığınızı inkişaf elətdirməkdir. Mütləq deyin, deyə-deyə yazın. Və yaxud da deyin, sonra dərhal yazın. Velosipedindən yıxıldı. Gönül salam, xoş gəlmişsən, narahat olma. Elə burdan başla, davam et. Təzə başlamış qədər dərs. He fell off his bike. He fell off his bike. He fell, yani o yıkıldı, o düştü, yıkıldı. Off his bike, velosipedinden. Bu fell aslında off'un bir yerde işlenir. Fell off, yani yıkılmak manasını verir. Yukarı bir yerden aşağı bir səthə yıxılmaq. Amma
Telaffuzda fikir verin, özür dilerim, rastlaşansız İngilizler belə deyirlər. He fell off his bike. Belə bir telaffuz edirlər. Bazıları o kadar süratli danışır ki, heç onu hiss eləmək olmur. He fell off his bike. Başı səkinin kənarına dəydi. Səki bilirsiniz də nədir? İnsanların yeriməsi üçün, piyadaların yeriməsi üçün nəzərdə tutulmuş dar yolcuqdur. Onun kənarındakı daşlar olur da bilirsiniz. Səkinin kənarındakı ana yolundan, maşın yolu ilə insan yolunu ayırmaq üçün oradan söhbət gedir. Səkinin kənarına dəydi. Odur səkin. His head hit the curb. His head hit the curb. His head onun başı hit değdi the curb saçının kenarına. Bu saçının kenarındaki taşlara Amerikanlar curb deyirlər. Saçının kenarına değdi. Bir qonşu onun düşməyini gördü. A neighbor saw him fall. A neighbor saw him fall. A neighbor bir komşu demektir, bir komşu. Saw gördü. Him fall onun düşmeyeni demektir. Burada bilirim ki, İngiliz dili öğrenenlerin çoğu çetinlik çekir ki, böyle ifadeleri kursun. Yani onun düşmeyeni, onun yemeğini, məsələn, belə şeyləri deyir, necə deyim onu məsələn. Amma bunu belə deyirlər. Bax, bu bir qaydadır ingilislərdə. Onun yeməyini, onun düşməyini deyəndə demisiz his fall. Biz belə his, onun fall düşməyini yox. Əgər o düşüş prosesin həmin anı, o vəziyyəti nəzərdə tutursunuzsa, həmin zamanı, onda his yox, him deyirsiniz. Bu bütün şəxslər üçün keçərlidir. Onun yox, ona deyirsiniz. Onu deyirsiniz. Him, onu. Fall, düşən. Yəni düşməyini. Feili də sadə zamanda işlədirsiniz. Him, fall elə onun düşməyi deməkdir. Belə də yadda saxlan. Onların düşməyi desəydik, deyəcəydik them fall. Davam eləyək. İndi bunu deyin. O, yəni qonşu, 911-ə yığdı. Yığdı bilirsiniz de, yani zəng etdi, ama yığdı ayrı feildi. She dialed 911. She dialed 911. She dialed, yani o yığdı. Yani nömrələri basaraq yığdı. Buna dialed deyirlər. Call feili, call desəydi, o normalda zəng eləmək ümumi mənadadır. Zəng etdi, o da olar. Amma dialed emailini nömrələri basa-basa yığmağa dialed deyirlər. 911 isə 911'dir, bilirsiniz. Onlar telefon nömrələrini deyəndə bir-bir deyirlər. Buna 911 da deyə bilər. Bir ambulans gəldi. Bir ambulans gəldi.
An ambulance arrived. An ambulance arrived. An ambulance bir ambulans demektir. Ambulans bilirsiniz beynəlxalq sözdür. Yəni təcili yardım maşını. Təcili tibbi yardım maşını. Arrived yəni gəldi, yetişdi, gəldi, çatdı bu mənada. Gəldi. O, yəni ambulans Ed'i təcili yardıma apardı. Ed de şəxsin adıdır. Uşağın adıdır. O, Ed'i təcili yardıma apardı. Miri salam yazıb. Bize de hello Miri Bey. It took it to the emergency room. It took it to the emergency room. İkinci təkrarı özüm yavaş deyirəm ki, siz məndən sonra təkrar eləyəndən sonra dəqiqləşdirəsiniz. It took, yəni ambulans apardı. O apardı. Cansızlar üçün it deyirik, bilirsiniz. Ed, yəni Edi. Ed həmin oğlanın adıdır, uşağın adıdır. To the emergency room. Emergency room isə təcili yardım deməkdir. Xəstəxanada təcili yardım hissəsinə emergency room deyirlər. Ama çok gec idi. Ama çok gec. But it was too late. But it was too late. But ama it was o idi. Too late yani çok geç. Too yani nəzərdə tutulandan çok deməkdir. Yani normaldan daha çok demek. Ne kadar ki limit var idi, çoxluq limiti ondan daha çok. Doğru. Ama tercümede elə çok geç kimi tercüme oldu Azərbaycan. Həkimlər onu xilas edə bilmədilər. Murat, sen yazdığı görebilirim. But it was so late. Düz yazmışsın Murat. Prosta so da çok demektir. To da onu sen dəqiq bile bilmezdin ki hansı çoxu nəzərdə tutur. Düz sualı. The doctors could not save him. The doctors could not save him. The doctors, doktorlar yani hekimler, could not save yani xilas edebilmediler, kurtarabilmediler, hayatını kurtarabilmediler. Him onu. Ed öldü.
Ed died. Ed died. Ed Texas gubernatorunun oğluydu. Ed Texas gubernatorunun oğluydu. Gubernator onlarda icra hakimi kimi bir vəzifədir, icra hakimi. Yəni müəyyən bir bölgənin, regionun bütün səlahiyyətləri ondadır. Hətta bizdə icra hakimiyyətinin səlahiyyətlərindən daha çox səlahiyyətləri var onların, qubernatorun. Bəzi hallarda prezidentin tapşırıqlarına belə əməl etməyə bilirlər. O dərəcə güclü bir səlahiyyətdir. Bu söhbət Amerikanın Texas ştatından gedir. Amerikada hər ştatın bir qubernatoru var. Ed was the son of the governor of Texas. Ed was the son of the governor of Texas. Ed was yani Ed idi. The son of the governor of Texas yani Texas'ın gubernatorunun oğlu. Texas, Texas'tı bilirsiniz. Ştat of Texas diyen de olur Texas'ın. Governor, the governor of Texas diyen de Texas'ın gubernatoru. Onun əvvəlinə de bir tane of qoyanda of the governor of Texas olur Texas'ın gubernatorunun. Onun da əvvəlinə bir tane the son qoyanda the son of the governor of Texas olur Texas'ın gubernatorunun oğlu. Qubernator və onun arvadı çox qəmliydilər. Governor and his wife were very sad. The governor and his wife were very sad. The governor, gubernator and his wife ve onun arvadı were idiler very sad yani çok gəmgin. Gubernator başqa uşaqların ölməyini istəmirdi. Yenə deyirəm, hansı sözü bilməsəniz Azərbaycanca yazın və Azərbaycanca deyin. Nəyi bacarırsınızsa deyin, nəyi bacarırsınızsa yazın. Bizim öyrənmə stilimiz belədir. Tədricən boşluqlar dolacaq. Hər dəfə dərslərdə iştirak elədiksə, bütün sizin boşluqlarınız dolacaq və mükəmməl danışıq, mükəmməl yazma formalaşacaq sizdə. The governor didn't want other children to die. The governor didn't want other children to die. The governor
Gubernator didn't want, yani istemirdi, other children, başka uşakların to die, ölmeyini. Burada fikir verin, aslında other children, diğer uşaklar, başka uşaklar, to die ise ölmek demektir. Deyirsiniz bu nətər oldu, başka uşakların ölmeyini. Bak, bu da bir kaydadır. Eğer bu tip ifadeleri kurmak istəyirsinizsə, birinci deyirsiniz, nə, kimin ölməyin, kimin nəsə olmağını demək istəyirsinizsə, onu deyirsiniz birinci, məsələn, other children, başqa uşaqlar. Ondan sonra feili to ilə deyirsiniz. To die. Other children to die. Və salam, bu olur başqa uşaqların ölməyi. O, digər valideynlərin əziyyət çəkməyini istəmirdi. He didn't want other parents to suffer. He didn't want other parents to suffer. He didn't want, o istemirdi, other parents, başka valideynlerin to suffer, eziyet çekmeyeni. Bak görürsünüz burada da aynı tipli bir birleşme var. Other parents aslında başka valideynler manasını verir. To suffer ise eziyet çekmek. Deriz ki, yok, başka valideynler eziyet çekmek. Bu nətər oldu ki, başka valideynlerin eziyet çekmek. Yani. Bu da həmin qaydadır. Görürsünüz burada da. Kimin başka valideynler dedi onu other parents. Dalınca feilin əvvəlinə bir dənə to qoyur. To suffer olur başka valideynlerin eziyet çekmek. Yani. Bu kadar sadə. Bir de size yeri gelmişken bazı malumatlar vereyim. Ola bilər tələffüzdə, ingilis dilində bilirsiniz, bazı səslər bizim dildəki kimi deyil, yoxdur hətta bazıları. Məsələn, buradakı want sözünün birinci hərfi v bizim dildə yoxdur. Dodaqlar önə gedir və dodağına v deyirik. V, want. Və Amerikanlar want deyirlər, Britishlər want deyirlər. V, want. Amerikanlar isə want. Aynen deyirlər. Bir de burada R hərfi var. Bir de TH birləşməsi var. Görürsünüz other. Other. O deməli bilirsiniz onu dil gedir dişlərin arasına. The. Sadəcə olaraq Amerikanlar onu dil dişin arasında olanda the yox. The kimi tələffüz edirlər. Other. Other. Ama dil dişin arasında olmalıdır. Sonra R harfi suffer, məsələn suffer. Fikir verirsiniz. Amerikanların R'yı bizim R'yımız kimi deyil. Amerikanların R'yı diyirlənən deyil. Məsələn bizim R'yımız belə R'dır. R, görürsünüz diyirlənir. R. Ama Amerikanların R'yı diyirlənmir. Bir dəfə deyilir. R. Və necə deyilir? Bizim R damağın orta hissələrində zəng eləyir. Baxın, dil damağın orta hissəsində olur. Ama Amerikanlarda dil R'yi deyəndə daha biraz qırtlağa yaxın gedir. Belə çəkirlər yuxarıya. R. Orada heç onu R eləmək de olmaz. Orada elə R. Suffer. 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 Görürsünüz necə çıxır. Ama bizim R'ya baxın. Tutaq ki, təzə ingilisini öyrənən bir adam tələffüz eləyəndə deyir suffer. Suffer. Görürsünüz nə qədər fərq var? Suffer. Yaxşı, davam edirik. O, onların uşaqlarını itirməyini istəmirdi. O, onların uşaqlarını itirməyini istəmirdi. Ariyen deyir, inanmışsınız, dərsin sonunda istəyəcəkdim ki, onu izah edəsiniz. Özüm izah etdim. Yəqin ki, qane elədi sizi. Yenə nə sual olsa yazarsınız.
didn't want them to lose their children. He didn't want them to lose their children. He didn't want, yani o istemirdi, them, onları, to lose, itirmeye, their children, uşaqlarını. Tərcümədə gördünüz necə səsləndi? Birinci hissə normaldır, he didn't want. Ama ikinci hissədə biz nə deyirdik? Onların uşaqlarını itirməyini. Bu tipli, oxşar bir qaydadır. Bu tipli birləşmələri də ingiliscə demək üçün yenə də demək obyekt halında deyirik şəxsi. Məsələn, he didn't want. O istəmirdi. Tutaq ki, kimlərinsə, nələrisə, neynəməyinisə. Birinci kimləri deyir obyekt halında. Them. Tutaq ki, onların. Görürsünüz ki, onları deyir. Them. Onları. To lose. İtirməyə. Sonra deyir their children, nələrinin uşaqlarını. Bu o mənanı verir ki, onların uşaqlarını itirmələrini. Bunu da bu qaydada yadınızda saxlayın. Onları itirməyə. Bu qaydada qururlar, ama mənada belə çıxır. Sonra o dövlət qanunun qəbul edənləri ilə danışdı. O dövlət qanununun, burada biraz hərf səhv eləmişəm. Dövlət qanununu daha doğrusu qəbul edənlər ilə danışdı. O dövlət qanununu qəbul edənlər ilə danışdı. He talked to the state lawmakers. He talked to the state lawmakers. He talked, yani o danıştı. To the state lawmakers, dövlət qanun qəbul edənləri ilə. Lawmakers, qanun qəbul edənlər deməkdir. State de dövlət deməkdir. Deməli, bunlar da state ştat mənasında verir, ama burada dövlət mənasında işlədibdir. Burada sizin nəzərinizə onu çatdırmaq istəyirəm ki, fikir verin, biz ilə danışdı deyirik. Bunlar to ya deyirlər, to, a, onlara danışdı deyirlər. Bu bir qaydadır, talk feili var, talk. O feillə, bir də bilin ki, tələffüzdə l hərfi deyilmir, talk. Talk. Aynen onun karışığı. Bir de k. Talk. Bir qayda olarak talk'ın to işlədirlər. Danışma fiilinde to. O uşaqları korumak için yeni qanun qəbul etmelerini onlardan xahiş etdi. O uşaqları korumak için yeni qanun qəbul etmelerini onlardan xahiş etdi. He asked them to pass a new law to protect children. He asked them to pass a new law to protect children.
He asked, o xahiş etdi deməkdir. Bu ask bilirsiniz da, bu istəmək mənasında verir, xahiş etmək mənasında verir, soruşmaq mənasında verir. Burada xahiş etmək mənasında işlədilib. Amerikanlar ask deyirlər, Britishlər ask deyir. He asked them. Onlara xahiş etdi, onlara. The pass. Pass normalda ən çox istifadə edilən mənası ötürməkdir. Ötürmək bir şeyi birindən digərinə ötürmək mənasıdır. Amma burada ötmək mənası da var pass-in. Buradakı mənası qanun qəbul etmək. Qanun qanuna aid istifadə olunanda bilin ki, qanun qəbul etmək mənasını verir. Pass. The pass fail. A new law, yəni yeni bir qanun. A new law, yeni bir qanun. To protect, yəni qorumaq üçün children, uşaqları. Yeni qanunun dəbilqə qanunu idi. Yeni qanun dəbilqə qanunu idi. Dəbilqə kaska deməkdir. Başa keçirilir baş qoyub qorumaq üçün. O başlığa dəbilqə və yaxud da kaska deyirik biz. Onu bilirsiniz da, motosiklet sürənlər, sürətli velosiped sürənlər taxırlar ki, qəza zamanı onlara bir şey olmaz. Bir də dəyərli dostlar, aramızdan xahiş edirəm, videomuza like vurun ki, daha böyük kütlələrə çatdıra bilək. Səmrə Abbasova görürsünüz, yəqin yazıbdır. Birinci sinif uşaqlar üçün dərslər olarsa sevinəcəyimi bildirir və qiymətləndirir bizim əziyyətimizi. Çox sağ olsun. Birinci sinif üçün dərslər var. Playlistlərimə daxil olsanız YouTube kanalımda. Orada ingilis dili danışıq dərsləri deyilən bir dərs var. Bax, onlar birinci siniflərə, onun ilk bir neçə dərsi birinci siniflərə uyğundur. 8-9 dərsə qədər elə bilirəm birinci siniflər istifadə edə bilər onlar. The new law was a helmet law. The new law was a helmet law. The new law, yəni yeni qanun, was idi. A helmet law, yəni dəbilqə, kaska qanunu. Deməli, burada was sözünə toxunum. Was sözü Amerikanlar tərəfindən işlədiləndə ya was ya da was kimi tələffüz olunur. Amma Britishlər elə was deyirlər. Was, was. Arada belə fərqləri deyəcəm ki, əsas fərqləri sizin məlumatınız olsun. Amma ikinci dil kimi öyrənirsinizsə, narahat olmayın. Yəni eləyə bilmirsinizsə qarışıq da danışa bilərsiniz. Yəni bu dünyada qəbul olunmuş bir qaydadır ki, kimlər ki ingilis dilini sonradan öyrəniblər ikinci bir dil kimi, onların tələffüzlərindəki qüsurlar nəzərə alınmır. Yəni istəyirlər qarışıq da danışa bilərlər. Amerikan British mix eləyib danışa bilərlər. Uşaqlar velosiped və ya xizək ya da at sürəndə kaska taxmalı idilər. Kaska da bildiyiniz nədir? Dəbilqə. Başı qorumaq üçün başlıq. Hı.
Damla xanım yazıb ki, məktəbə qədər hazırlıq dərsləriniz o qədər gözəl idi ki, yəni elə izah edirsiniz ki, qızım elə bilir ki, sizinlə canlı tanışır. Çox yaxşı, sevindim faydalı olmasına. Bu dərslər Azərbaycan dili dərsləridir. Yəni 7 yaşına qədər uşaqlar üçün, hətta 7 yaşından sonrakı uşaqlar da istifadə eləyə bilər. Hətta deyərəm ki, 10 yaşına qədər uşaqlar da istifadə eləyə bilər. Yenə özüm yaratdığım bir sistem üzrə keçirəm dərsləri. Demək, iki hərfli sözlərdən başlamışam. Yavaş-yavaş üç hərfli sözlər, indi üç hərfli sözlərdəyik. Davam eləyirik, hansı ki həmin sözləri göstərib təsəvvür yarada bilərik. İstəyirəm ki, uşaqların təfəkkürü inkişaf eləsin. Yəni, beynində olan məlumatlar çoxalsın. Həm onların özün bilsinlər nədir. Tutalım ki, telefon deyəndə telefonun necə bir şey olduğunu, niyə istifadə olunduğunu bilsinlər. Həm də onun adını bilsinlər, oxumağı bacarsınlar, onu yazmağı bacarsınlar. Bu dərslərin məqsədi odur və bütün Azərbaycanlı uşaqlar üçün nəzərdə tutulub. Əsasən də zehni inkişafdan geriliyi olanlar da daha effektivdir. Bunu mən özüm təcrübə eləmişəm. Mənim də iki qızım var. Mən də onlar üzərində tətbiq eləyirəm bu dərsləri və onlar da çox yaxşı nəticə göstərirlər. Allah sizdən də razı olsun. Bizim də dualarımız sizinlədir. Hamınız üçün dua eləyirəm. Xeyirlisini arzu eləyirəm. Children had to wear a helmet when they rode a bike or a sled or a horse. Children had to wear a helmet when they rode a bike or a sled or a horse. Children, uşaqlar, had to wear, taxmalı idilər, yəni geyinməli idilər. Onlar geyinmək deyirlər, taxmağa da, qoymağa da. Biz açıq taxmaq, papaq qoymaq deyirik, onlar hamısına wear geyinmək deyirlər ya da put on geyinmək. A helmet, bir kaska. When they rode, nə vaxt ki onlar sürürdülər. Burada right fe'li keçmiş zamanda işlədilib. Çünki cümlənin birinci hissəsi də keçmiş zamandadır. Had to, məcburiyyət mənasında malı məli. Görürsünüz, keçmiş zamanda verilibdir. Have to olub had to. İdilər. Bir var taxmalıdır. Have to, bir də var taxmalı idilər. Olur je had to. They rode, ride-in keçmiş zaman formasıdır. Onlar sürəndə, keçmişdə sürəndə. Görürsünüz, ümumi mənada amma keçmişdə verib. İndi burada gözəl nüans nədir? Arxasına baxın, a bike, bir velosiped. Görün, indi velosiped sürmək deyəndə maşını sürməyə drive deyirik, drive a car. Amma digərlərini nə deyirik? Hamısını ride deyirik. Baxın, they rode a bike, velosiped, bunların hamısına. A sled, bir xizək. Onun da ride-ına deyirik. Or a horse və yaxud da bir at. Atdır, xizəkdir, velosipeddir. Görürsünüz, bunları sürməyi ride-ına deyirik. Dərsimizin birinci hissəsi bitdi. İkinci hissəmizə başlamazdan əvvəl sizə bir sual vermək istəyirəm. Qısa bir sual. Ondan sonra davam edək. Birinci sualım odur ki, davam eləmək istəyirsiniz yoxsa yox? Yəni bu dəfə dinləyib anlama bacarığımızı tərsinə işləyəcəyik, inkişaf elətdirəcəyik. İngiliscə deyiləcək cümlələr, həmin cümlələr və siz onların Azərbaycanca həm deyib, həm də yazmağa çalışasınız. Bu həm də sizin deməli oxuyub anlama bacarığınızı da daha da inkişaf elətdirəcək. Yaxşı. Amid davam etdirmək istəyir. Elə bunu yazarkən davam edib etməmək istədiyinizi yazarkən xahiş eləyirəm sizdən bir sualımın da cavabını verin. Burada indi 16 nəfərdir hal-hazırda izləyən. Yəqin ki, dərsimizin bu məqamına qədər səbr edib davam eləyənlər daimi izləyənlər olar yəqin ki. İndi düşdü 15 nəfərə. Bu 15 nəfər xahiş eləyirəm yazsın. Dedikcə azalır. İndi 13 nəfər oldu şey. İndi birazdan yox olacaq. Sualımı verənə qədər yox olacaq.
İstəyirəm ki, bunlar yazsın ki mənə. İndiyə qədər bu canlı yayımlar başlayandan neçə canlı yayımda iştirak ediblər? Onu qeyd eləyin, təxminən yadınıza salın. Yəni, indi 16 nəfər olub. Siz indiyə qədər mənim neçə canlı yayımımda iştirak eləmişsiniz? Mənə maraqlıdır, zəhmət olmasa yazın. Həm də davam edib etməmək istədiyinizi, yəni dərsimizin ikinci hissəsini. Çoxunuz davam etmək istəyirəm. Yazmışsınız, davam edəcək. Elçin 4 canlıda iştirak edib. Taryel Binatov 4 ya da 5. Fatimiye Zehra 3. Hamid 5 ya 6'sında. Melek 6'sında iştirak edib. Sonra Suzi deyir, gec gəldim, namaz qılırdım. Allah qəbul eləsin. Narahat olmayın. Dərsimiz YouTube-da qalacaq. Yenə izləyə bilərsiniz. Kim neçə canlı yayımda iştirak edib? Bizim canlı yayımızda zəhmət olmasa yazsın. Fatimiyə Zəhra 3 dərs davam etmiş. 3 canlı yayımda iştirak edib indiyə qədər. YouTube 4-ündə iştirak edib. Şəbnəm Mustafayev, bağışlayın müəllim, mənim telefonum söndü deyə yaza bilmədim. Bildim, narahat olma, heç bir problem yoxdur. Cəmilə Abbasova 5 canlı yayımda. Əsəd Tağıyev 4 canlıda. Gülnaz Qarayeva 5-6 təxmini. Çox söz və cümləni öyrənmişim sayənizdə. Çox siz də sağ olun. Çox sevindim. Faydalı olabildiyim üçün. Daha doğrusu faydalı olduğumu düşündüyünüz üçün. Eldəniz Qədirov bu ikincidir. Sonra Şəbnəm Mustafayeva 3 və ya 4. Günay Salahlı mən hamısında iştirak etmişəm. Sayını bilmirəm. Təxminən elə 6-7 olar canlı yayım və yaxud da 8. Günay xanım çox yaxşı. Mən hamısında adımı dəyişdim, YouTube adımı, amma müəllim mən hala canlını görən kimi canlıdayım ilk. Düz idi hamısında iştirak edib. Eldəniz Qadirov dünən və bugün ikisində iştirak edib. Ramal Abdullayev üçün də iştirak edib. Suzi əvvəl canlıda 3 nəfər, 2 nəfər olar. Vaxtları da canlı olmuşam. Çox sağ ol Suzi. Bizi heç vaxt tək qoymamışam. Demək, mən indi dərsimizə davam edəcək. Bir iki kəlmə demək istəyirəm. Ondan sonra davam eləyək. Əvvəlcə hamınıza təşəkkür edirəm sizin etimadınız üçün ki, belə dərslərdə iştirak edirsiniz, inanırsınız. Məni də tək qoymursunuz burada. Tariyel 3 dəfə iştirak edibdir. Rasim 4, ancaq YouTube videolarının 90%-ini baxmışam. Çox sağ ol Rasim. Anar babaya bir şey ki, mən birində asan cümlələr olsa həmişə iştirak edirəm. Bundan sonra asan cümlələr olacaq. Çünki ən gözəl öyrənmək sadədən mürəkkəbə doğru öyrənməkdir. Yaxşı, indi nə demək istəyirəm sizə? Deməli, Amit deyir, əsas sağ ol, sizə düşür, çox sağ olun, hamına sağ olun. Qoy sözümü deyim, indi oxuyacağım bu yazılarınızı. Dediyim kimi, hamınıza təşəkkür edirəm. Bunlar çox faydalı dərslərdirlər, həqiqətən də çox faydalıdırlar. Çünki bunları mən birinci öz üzərimdə test etmişəm əvvəllər öyrənmə mərhələsində. İndi də öyrənirəm, özümü inkişaf elətdirirəm, daha biraz çətin üsullarla. Amma yəni bunu sınaqdan keçmişəm. Bir də çoxlu tələbələrim üzərində sınaqdan keçmişəm. Çox yaxşı nəticə almışam. İnanın, sadəcə davam eləyin. İnanın ki, yaxşı olur. Bir də bu kanal mənim kanalım deyil. Bax, bu kanal artıq bizim hamımızın kanalıdır. İndi görürsünüz, bu gün hər az 4-5 canlı yayımda iştirak edirsiniz. Bir yerə yığışırıq. Elə bir, bu da bir sinifdir da. Hamımız yığışmışıq, oturmuşuq bir yerdə. Gözəlliyi orasındadır ki, bir-birimizi tanımaya-tanımaya bir-birimizə bu qədər isinmişik. Mən bu vəziyyətə çox sevinirəm və sizdən bir kömək istəyirəm. Nə köməyi? Gəlin bu dərsləri elə eləyək ki, çox adamlar görə bilsin, çox adamlar istifadə eləyə bilsin. Birinci deyim ki, mən bu dərsləri niyə yaratmışam, niyə belə hər axşam vaxt ayırıb canlı dərslər keçirirəm? Əsas məqsədim odur ki, bax, indi görürsünüz, global bir pandemiya vəziyyətidir. Qarantin dövründəyik, hamımız evlərdəyik, təhsil müəssisələri işləmir,
Ders çetmir, yani heç bir kurs işləmir. Məcbur online öyrənməliyik dərslərimizi. Mən istəmirəm ki, siz zəifləyəsiniz. İstəyirəm ki, mənim bu vəziyyətdə öz soydaşlarıma, öz necə deyirlər, insan yoldaşlarıma, öz millətimizə edə biləcəyim kömək bu ola bilər. Bunu bacarıram, əlimdən gələni etməyə çalışıram sizin üçün. Və istəyirəm ki, əziyyəti çəkirik. Bunu eləyirik hamımız bir yerdə. Tək mən yox, siz də. Hamımız bir yerdə eləyirik. Baxın gözəlliyə. Ekranda sizin yazdıqlarınızı da qoyuram. İnanın, hər baxdıqca fərəhlənirəm. Belə gözəl şəkildə canlı, aktiv hamı yazır, iştirak eləyir. Gör necə gözəl bir şey eləyirik. Siz də kömək eləyin ki, bu dərslərə çox adam cəlb eləyək. Çox adam yararlana bilsin. Çünki təhsil dayanıbdır. Hələ ki təhsil müəssisələri işləmir. İndi ayın 20-sində deyiblər karantin rejimi bitəcək. Amma indi ola bilər uzansın. Onu da bilmirik. Uzandı, uzanmadı. Yəni bilirsiniz ki əlavə bir dəstəyin zərəri yoxdur. O təhsil müəssisələrində də açılsa da öyrənin, burada da öyrənin. Yəni, sözüm ona gəlir ki, bunlar sizin üçündür, bizim üçündür, hamımız üçündür. Gəlin hamımız bir olaq. Bax, indi bu dəqiqə 20 nəfərik burada. 20 nəfər də hamı bu dərsləri mümkün qədər çox adama yaysın. Desin ki, bax, hər gün saat 9-da, 10-da belə canlı dərslər olur ingilis dilini öyrənənlər üçün və bütün səviyyələr üçün uyğundur. Yəni, burada heç bir səviyyə anlayışı deyilən bir şey yoxdur. Elə bir sistem yaratmışam ki, hamı oturduğu yerdən 2000, 3000 nəfər də eyni zamanda izləsə faydalana biləcəklər yəni. İnanın ki, belə bir sistemdir. Sinif yoldaşlarınız, qohumlarınız, qonşularınız, kimi bilirsiniz hamıya yayın. Elə bilin ki, yəni onlara çox böyük bir yaxşılıq edirsiniz. Çünki həqiqətən də çox lazımlı dərslərdir. Mən özüm də o vaxt öyrənən vaxtlarında sınaq dərslərinə getmişəm kurslarda. İnanın ki, belə dərslər görməmişəm. İplə çəkmişəm belə dərsləri. Heç yerdə tapa bilməmişəm. Elə vaxt olub ki, müəyyən xarici müəllimlər xoşuma gəlib, qısa müddətdə, məsələn, 400 manat ayda elə olub, 200 manat ödənişləri olan müəllimlərə danışmışıq, qiyməti yalvar yaxır yendirib, az məbləğdə bir aylıq ödəniş vermişik ki, biz orada öyrənək nəsə, yenə də bu effekti ala bilməmişəm. Yəni, bu sistemdən ala biləcəyiniz effekti ala bilməmişəm. Ödənişsiz davamısı, görürsünüz, biz də gəlin yaxşılıq eləyək. İnanın ki, elm, bilik müəyyən məqamlarda çörəkdən sudan üstündür. Həqiqətən deyirəm, qidadan üstündür. Çünki qida ola bilər ki, indi görək oradadır. Tez gedək o qidanı yeyək, içək, faydalanaq. Qidamız bitsin. Sabah qidamız olmasın. Elmimiz də, bilimiz də olmasın. Qidanı necə bir də tapıb artıracağımızı bilməyək və növbəti gün qidasızlıqdan məhv olaq. Amma elmimiz, bilimiz olsa bizim, biz biləndən sonra biz o qidanı həmişə əldə eləyib saxlamağa qadir olacağıq. Bu elm biliyin də əsası ingilis dilidir. Bunu unutmayın. İndiki dövrdən söhbət gedir. Çünki ingilis dili qlobal bir dildir. Bütün dünyanın ən savadlı, ən bilikli insanları çalışırlar ki, öz tədqiqatlarının nəticələrini, öz bildiklərini, tətbiq etdiklərini ingiliscə yayımlasınlar. İngiliscə yazırlar, ingiliscə çəkirlər, film edirlər, göstərirlər ki, çünki hamı bilir ki, artıq dünya dili İngilis dili kimi qəbul olunur. Və siz bu dili bilsəz, elə bil ki, o bütün məlumatlara böyük bir qapı açmış olarsınız. Mənim də çabam bundan ibarətdir ki, sizə bu yolda dəstək olum. Siz öyrənin ki bunu. Siz də o qapıları aça bilin. Hər zaman hazır olun. Ağlınıza nə gəlsə öyrənmək, nə etmək istəsəz, bir dəqiqəlik, 2 dəqiqəlik Google axtarışı ilə sizin gözünüzün qabağına sərilsin hər şey və heç zərrə qədər narahatçılığınız olmasın. Rahatlıqla oxuyun, öyrənin, izləyin, başa düşün. Bizim məqsədimiz budur. Ona görə də sizdən xahiş edirəm ki, bu dərsləri, ümumiyyətlə bu kanalı, bu canlı yayımları nə qədər gücünüz var, hamıya yayın. Vasitələr, YouTube-unuz var, nə bilim, Facebook-unuz var, Instagram-ınız, WhatsApp-ınız, ətrafınız, çevrəniz və hər bir şəxsə bunu
təqdim etdikdə inanın ki, onlara çox böyük bir yaxşılıq etmiş olursunuz. Mən də istəyirəm yaxşılıq edin. İstəyirəm ki, bu elədiyimiz şeylər boşa getməsin. Çox adama yayılsın, çox adam faydalansın. Çünki həyat bu gündən ibarət deyil. Dünya burdan ibarət deyil mənim zənnimdə. Yəni, bu cisimdə bu canlar vardırsa, bu canlar bu cismə tabe deyillər. Mən düşünürəm ki, hər şey ölənə qədər deyil. Öləndən sonra da nəsə var. O nəsənin də gözəlliyi edilən yaxşılıqlardadır. Yəni, gəlin, mən bir yaxşılıq eləməyə çalışıram. Siz də qoşulun o yaxşılığa. Bir yerdə da bir dost olmuşuq. Hamımız hər gün bir yerdəyik. Bir yerdə bu yaxşılığı yayaq. Qoy hamı öyrənsin. Hamıya kömək olaq. Genişləndikcə kanal çalışacağım əlavə daha da effektiv üsullar, yollar tapım. Daha da yeri gəlsə başqa şəxslər də cəlb eləyəcəyəm. Daha da çox istiqamətli lazım olan məlumatları yaya bilək, paylaşa bilək, öyrənə bilək, elmlərimizi artıra bilək. Yəni, məqsədim, amalım budur. Biraz çoxu zatdım. Sağ olun, o yazdıqlarınızı da oxuya bilmədim. Sonra video baxanda oxuyaram. Nə yazmışsınızsa Allah ürəyinizə görə versin. Nə arzunuz vardırsa Allah sizə min qatın, yaxşı arzuları min qatın versin. Pis arzusu olanlara da yaxşı arzu eləyirəm. O pis arzularının min qatı yaxşılıq gəlsin onların başına. Və inşallah pis arzusu olmasın. İnanırım ki, heç kimin də pis arzusu olmaz. Allah, hər birimiz hər an pis vəziyyətdə, pis düşüncələrə malik ola bilərik. Allah o vəziyyətlərdə bizi yaxşı düşüncələrə sövq elətdirsin inşallah. Necə deyim, mən xoş arzularımı sizə arzulayıram, davam eləyək. İndi ingilis dilindən Azərbaycan dilinə doğru gəlirik. Biraz çox danışdım ki, yadınızdan çıxsın. Çünki eyni dərs işləyirik, biraz unudun. Yaxşı, indi davam eləyirik. Bu cümləni deyin. Children had to wear a helmet when they rode a bike or a sled or a horse. Children had to wear a helmet when they rode a bike or a sled or a horse. Bunu deməyə və yazmağa çalışın. Uşaqlar velosiped və ya xizək ya da at sürəndə kaska taxmalı idilər. Uşaqlar velosiped və ya xizək ya da at sürəndə kaska taxmalı idilər. İndi bunu həm deməyə, həm də yazmağa çalışın. The new law was a helmet law. The new law was a helmet law. Yeni qanun dəbilqə qanunu idi. Yeni qanun dəbilqə qanunu idi. He asked them to pass a new law to protect children. He asked them to pass a new law to protect the children.
O uşaqları qorumaq üçün yeni qanun qəbul etmələrini onlardan xahiş etdi. O uşaqları qorumaq üçün yeni qanun qəbul etmələrini onlardan xahiş etdi. He talked to the state lawmakers. He talked to the state lawmakers. O dövlət qanun qəbul edənləri ilə danışdı. O dövlətin qanun qəbul edənləri ilə danışdı. Didn't want them to lose their children. He didn't want them to lose their children. O onların uşaqlarını itirməyini istəmirdi. O onların uşaqlarını itirməyini istəmirdi. He didn't want other parents to suffer. He didn't want other parents to suffer. O, digər valideynlərin əziyyət çəkməyini istəmirdi. O, digər valideynlərin əziyyət çəkməyini istəmirdi. The governor didn't want other children to die. The governor didn't want other children to die. Qubernator başqa uşaqların ölməyini istəmirdi. Qubernator başqa uşaqların ölməyini istəmirdi. The governor and his wife were very sad. The governor and his wife were very sad. Qubernator və onun arvadı çox qəmli idi. Qubernator və onun arvadı çox qəmli idi. Ed was the son of the governor of Texas. Ed was the son of the governor of Texas.
Ed Texas gubernatorunun oğluydu. Ed Texas gubernatorunun oğluydu. Ed died. Ed died. Ed öldü. Ed öldü. The doctors could not save him. The doctors could not save him. Hekimler onu hilas edebilmedi. Hekimler onu hilas edebilmedi. But it was too late. But it was too late. Ama çok gec idi. Ama çok gec. It took Ed to the emergency room. It took Ed to the emergency room. O Ed'i tacili yardıma apar. O Ed'i tacili yardıma apar. An ambulance arrived. An ambulance arrived. Bir ambulans geldi. Bir ambulans geldi. She dialed 911. She dialed 911. O 911'e yığdı. O 911'e yığdı. A neighbor saw him fall. A neighbor saw him fall. Bir komşu onun düşmanını gördü. Bir komşu onun düşmanını gördü. His head hit the curb. His head hit the curb.
Başı səkinin kənarına dəydi. Başı səkinin kənarına dəydi. He fell off his bike. He fell off his bike. Velosipedinden yıkıldı. Velosipedinden yıkıldı. He lost his balance. He lost his balance. Fatira Abdullayeva, axşamınız xeyir deyir. Sizin də axşamınız xeyirli olsun. O tarazlığını itirdi. O tarazlığını itirdi. Then he tried to kick the dog. Then he tried to kick the dog. Hər şey burada salam necəsiz yazıb. Çox sağ olun. Siz necəsiz? Bayaqdan yazırsınız axı siz. Elə bilirəm, bəyə əvvəldən buradasınız. Sonra o iti təpikləməyə çalışdı. Sonra o iti təpikləməyə saldı. He yelled at the dog. He yelled at the dog. O ite kışkırdı. O ite kışkırdı. A dog started chasing him. A dog started chasing him. Hər şey burada yazıb adımı deyəndə xəyal. Hər şey burada demək sizin adınız xəyaldır. Ondan sonra xəyal deyə müraciət edərik. Bu arada xoş gəlmişsiniz bizim dərslərə. Bir it onu qovalamağa başladı. Bir it onu qovalamağa başladı. Ed was riding his bicycle. Ed was riding his bicycle. Ed velosipedini sürürdü.
Ed velosipedini sürürdü. Bu kadar. Bu son cümlemiz idi. Hem de dersimizin sonu idi. Şimdi 10 dakikada əlavə vaxt ayırıram sizin için. Deməli, sizden gelen suallara cevap vermeye ve ne sözünüz var onu okumağa, dinlemeye. Kimin ne sözü var yazsın, ne sualı var yazsın. 10 dakika söhbət edək. Ondan sonra sağollaşaq. Deməli, bu da böyüdüm. Bak baxım yazılarıza. Demek, müəllim siz haralısınız? Mən Naxçıvanlıyam. Naxçıvan Muxtar Respublikasının Culfa şəhərində doğulub böyümüşəm. Ama hal-hazırda Bakı şəhərində yaşayıram. Aslında Azərbaycanlıyam. Prosta biz niye Naxçıvanlı deyirik? Çünkü Naxçıvan biraz quru olarak ayrıdır. Ve Muxtar Respublikadır. Bir de aksentdə, ləhcədə biraz fark var. Bir yaygınlaşıbdır. Yani hamımız Azərbaycanlıyıq. Sonra Fəth. Bir de ne vaxt dərs olacaq? Dərs hər gün olacaq inşallah. Ve belə sadə dərslər seçeceğim ki, hamı yararlanabilsin. Sadə deyəndə çox da sadə deyil, ortadır. Elə dərs tiplərdir ki, yəni hamı üçün faydalı olabilir. Ve sabah dərsimiz deməli saat 10'da olacaq. Böyük ihtimal. Çünkü məzuniyyətim bitir, sabahdan işləyəm. Ve haftada 2 dəfə dərslərimizi saat 10'da başlamalı olacağıq. Ne məlumatlar olsa YouTube kanalımda söhbət hissəmiz var, ümumi paylaşım hissəmiz. Kanala girsəniz görərsiniz, orada community deyilən bir hissə var. Oradan yazacağım, hamıya mesaj halında gələcək, yəqin ki. Bir de Instagram hesabımda yazıram. Instagram hesabının da tam adını unutmuşam. Elə bilirəm, ingilis dili Açıqovlu üsulu ilə belə bir şey olmalıydı. İngiliz dili Açıqovlu üsulu ilə. Bir orada paylaşıram, bir de bu YouTube'umun ümumi məlum mesaj yerinde. Sonra müəllim, when haqda məlumat verərsiz, verərəm. Nə məlumat istəyirsiz, yazın verin. When nə vaxt deməkdir? Bağlayıcı kimi də nə vaxt ki mənasını verir. Sual sözü də aslında bir də bağlayıcı kimi işlədilir. Nə vaxt ki mənasını. Suzi yazıb müəllim, bu cümlələrdə qaydaları da yada salsaq biraz olar. Olar. Hansı qayda sizə, hansı cümlədə qaranlıq olsa tez yazın, onu izah edeyim. Listening də zəifəm, necə gücləndirə bilərəm deyə bilərsiniz. Bu dərslərindən gücləndirə bilərsiniz. Çünki mən düzgün Amerikan aksenti ilə bu dərslərdə tələffüz edirəm və o da sizin listeninginizi gücləndirir. Sonra Əsəd Tağıya bir də listeningi gücləndirmək üçün bilirsiniz da pastayanına qulaq asmalısınız. Amma sadə. Sadə materiallara internetdən tapın. Məsləhət görürəm, əgər Amerikan aksenti ilə öyrənirsinizsə, EJ Hogg adında, bax buradan yazıram. EJ, elə bilirəm belə bir şeydi. Onsuz da yazsanız gələcək çox məşhurdur. Möhtəşəm kanalı var. Çox dünyanın ən güclü müəllimlərindən biridir. Çox sadə öyrədir. Amerikada yaşayır. Onun materiallarından istifadə edə bilərsiniz. Bir British aksenti ilə öyrənmək istəsəz, İnşa ilə ətirmək istəsəniz, listeningi, podcastlər var. Usta, unutmuşam onun adını, adıma düşsə deyərəm. İnternetdə axtarsanız çox podcastlər var, onlarla listeningizi daha da gücləndirə bilərsiniz. Əsəd Tağıyev, çox sağ olun müəllim. Siz də sağ olun. Rüfət Məhrəliyev, dərs bir de ne vaxt olacak? Ders dedim. Ders inşallah sabah da olacak. O birisi gün de. Sabah prosta dediğim gibi iş günü olduğu için böyük ihtimal onda başlayacak dersimiz. Belə eğer nesel bir aksaklık olsa, ders kesebilmezsem evvelden size malumat vereceğim. Çalışıram ki her gün dersi olsun. Her gün.
Mümkün qədər hamınız çox adama yayın ki, siz də bir xeyrə vəsilə olmuş olun. Onlar da görsünlər, bilsinlər. Çox adam bilmir. Belə bir canlı dərslər keçirilir. Ehtiyacı olanlar çoxdur. Sonra Əminə Mehdizadə. Amma ümumiyyətlə dərslərimiz hər gün saat 9-da keçirilir. Bunu bilin, bu bir qaydadır. Bir də bəzi günlərdə səhər saatlarında olacaq. Onu da sizə deyəcəm. Günorta və yaxud da səhər saatlarında, günorta radələrində yazacağım. Yazanda sizə gələcək YouTube-da və Instagram-da yazacağım. Çalışacağım indi bir mərkəzi bir application ya bir şey təyin edeyim. Sizi də ora üzv eləyim ki, ümumi orada söhbətləşə, fikirlərimizi paylaşa bilək, məlumatlaşa bilək. Prosta təzə qurulur, canlı yayımlarda daimi iştirak edənləri aşkarlamağa çalışıram. Aşkarlayandan sonra onlar arasında geniş bir qrup yaratmağı düşünürəm. Sonra müəllim bürcünüzü dəyərdiniz də zəhmət olmasa. Bürcüm əkizlər bürcüdür. Əminə Mehdizadə. Çox sağ olun müəllim. Həmişəki kimi gecikdim ama yenə də maraqlı idi. Siz də sağ olun. Problem yoxdur. Dərs videoda qalır. Bütün dərslər, canlı yayımlar YouTube-da qalır. Oradan yenidən baxa bilərsiniz. Sabah 9-da, sabah 10-da olacaq dərsimiz. Əgər olmasa sizə məlumat verəcəm. Fatma Zəhra, salam. 6-cı sinifdə oxuyuram. Əlaçıyam. Təbrik edirik sizi. Lap yaxşı. Əsəd Tağıyev, hər gün, bəli, hər gün çalışacağım edeyim. Rasim Cəbrəlov, hər şeyə görə təşəkkür. Allah əziyyətinizi yerdə qoymasın. Mən də təşəkkür edirəm sizə iştirak elədiyiniz üçün. Allah sizin də əziyyətlərinizi yerdə qoymasın. Goodbye children. Goodbye. Rüfət Mehrəliyev, səhər 10-da yoxsa axşam 10-da? Axşam. Bir də günorta radələrində olacaq dərslərimiz. Məsələn, sabah yox, birisi günkü dərsimiz günorta radələrində olacaq. Dediyim kimi, məzuniyyətim bitdiyi üçün iş qrafikimə uyğunlaşdırıram dərsləri. Sizə məlumat verəcəm. Elçin çox sağ olun müəllim deyib. Siz də sağ olun. Suzi çox sağ olun deyib. Allah bizə can sağlığı versin. Amin. Allah bizə can sağlığı versin. Yenə biz yaddan çıxdıq. Allah hamımıza can sağlığı versin ki, canımız sağ olsun, aktiv fəaliyyət göstərə bilək hamımız. Şəbnəm Mustafayeva, çox sağ olun müəllim. Siz də sağ olun. Karyel Cəbrailov, müəllim, siz çox gözəl dərs keçirsiniz. Sizin dərsləriniz mənim xoşuma gəlir. Siz çox qəşəng müəllimsiniz. Çox sağ ol. Tariyel elə bilirəm babasının telefonuna yazırdı. Səhv eləmirəmsə, yaşı azdı Tariyel adından iştirak edən iştirakçının. Çox sağ ol. Allah o gözəl qəlbinə görə versin. Çox yüksək qiymətləndirirəm. Günay Salahlı müəllim, bəzi dərslərinizi axtardım, yox idi. Silmisiz. Hansı dərslərim bilmirəm axı. Elə bir sildiyim dərs olmuyor. Hər şey burada nəsə yazıb silib. Amid, nə yaxşı ki sizin kanala rast gəlmişəm. Çox sağ olun bu gözəl sözlər üçün. Allah sizdən razı olsun. Çox sağ olun. İnanın ki, o sizin öz qəlbinizin gözəlliyidir ki, təzahür eləyir. Sizi belə gözəl sözlər deməyə vadar eləyir. Hamınıza aiddir bu. Fatmey Zəhra, sağ olun, yaxşı ki varsınız. Çox sağ olun, siz də yaxşı ki varsınız. Self-confident nə deməkdir? Self-confident, yəni özünə arxeyinlik. Özündən arxeyin olmaq deməkdir. Allah sizi qorusun. Çox sağ olun. Allah hamımızı qorusun. Allah hamımızın sevdiklərinin, dəyər verdiklərinin, ailələrin qorusun. Rüfət Mehrəliyev, çox gözəl dərs keçirsiniz. Sizdən çox şey öyrənmişəm. Çox sağ olun. Təşəkkür edirəm. Günay Salahlı, hansı universiteti bitirmişsiniz? Mən Həyat Universitetini bitirmişəm əslində, onu deyə bilərəm sizə. Universitetin faydası olur, amma ən çox faydalı olan insana Həyat Universitetidir. Həyatda yaşadığımız, gördüklərimiz, müşahidələrimiz, təcrübələrimizdir. Amma belə faktiki olaraq okuduğum universitet Naxçıvan Dövlət Universitetidir. Öz ixtisasım informasiya sistemləri və texnologiyalar mühəndisliyidir. Bundan əlavə olaraq 9-cu sinifdən etibarən elektronika, radiotexnika,
Radyo elektronik alanında məşğul olmuşam. Plus kompüter programlaşdırılması, kompüter təmiri, həm software, həm hardware istiqamətində. Yəni, əsas sahəm texnologiya olubdur. Sonradan müəyyən səbəblərdən başlamışam bu istiqamətdə. Həm özümü öyrətmişəm, həm də yaxınlarımı belə fəaliyyət göstərməyə başlamışam. Yəni, belə təhsilin barəsində bunu deyə bilərəm. Əlavə də əlaqəli kurslarda olmuşam. Çox xarici müəllimlər tərəfindən verilən kurslarda iştirak etmişəm. Sonra kimin başqa nə sualı var? Çox sağ ol. Çox savab iz. Siz de çok sağ olun. Yani çok savab iş görürsünüz. Biz ailəliklə bağlıyıq sizə. Çox təşəkkür edirəm. Allah sizin ailənizi qorusun. Allah qəlbinizə göre versin. İnşallah ki işlerimiz savablı olur hamımızın. Magistr oxumusuz? Yox, magistr oxumamışam. Çünkü ehtiyac olmuyor magistr. Ehtiyac olsaydı çok asandı oxumaq. Sonra Günay Salahlı, mən elə bilirdim ingilis dili müəllimi sizi. Allah olsun size. Yox, ingilis dili müəllimi deyim, deyiləm. İngilis dilini de öyrənməyə başlama necə başladı? Qısa məlumat verim sizə. Üniversitetdə təzə oxuyan dövrlərdə gördüm ki, Azərbaycanca mənim ixtisasım üzrə materiallar çox azdı. Mən də özümə nifrət eləyərdim ki, əgər o ixtisası oxuyub ixtisasımı bilməsəydim. Çünki o dəqiq bir elmdir, əhəmiyyətli bir sahədir. Gələcəkdə işləyəcəyim yerdə çox aktiv fəaliyyət göstərməli idim. Çox, necə deyirlər, faydalı olmalı idim. Onun üçün də bilməli idim. Bilmək üçün də materialları oxuya bilməli idim. Azərbaycanca köhnə materialları idi. Məcburiyyətdən o vaxt başladım özümə ingilis dilini daha da yaxşı öyrətməyə. Müəyyən qədər məktəbdə biliklərim var idi. O dövrdən başladım belə-belə. Sonradan işə girəndən sonra orada da tələb olundu yüksək səviyyədə bilmək. Orada da daha da yüksək səviyyəyə yavaş-yavaş işləyə-işləyə öz üzərimdə də işlədim. Belə-belə bir də baxdım ki, ucu öyrətmə marağı da yaranıbdır. Özümü öyrədəndən sonra yaxınlarımı öyrətməyə başladım. Gördüm onlarda da effekt verir üsullarım. Mənim əsas üstün cəhətim öyrətmə üsullarımdır. İnsanların necə öyrənə biləcəyini tapa bilirəm. Və özüm sistem qurub, özüm tədris materialları hazırlaya bilirəm. Belə bu yola baş qoyduq. İndi bu da ikinci bir iş olaraq hobi kimi davam edirəm. Əsas məqsədim insanlara faydalı ola bilmək, kömək ola bilməkdir. Sonra halal olsun sizə, çox sağ olun, sizin də hamınıza halal olsun. Sizinlə necə əlaqə saxlamaq olar? Mənimlə e-mail vasitəsilə hələlik əlaqə saxlamaq olar. Biraz keçsin, daimi canlı yayımda iştirak edən iştirakçıları müəyyənləşdirəndən sonra müəyyən bir qrup yaradacağım, sizə məlumat verəcəm. O qrupa hamımız əlavə eləyəcəm. Orada bir-birimizlə mütəmadi əlaqə yarada biləcəyik. İndi yazıram e-mailimi, hələlik sözü olan oraya yazsın. Mələk Cəbrayıllı deyir, uşaqlara dərs verirsiniz. Hələ ki, heç kimə dərs vermirəm. Bütün dərsləri, görün düz yazdım, akiforculuusulu.gmail.com düzdür. Bütün dərslərimi, faktiki dərslərimi, fərdi dərslərimi, online dərslərimi hamısını dayandırmışam. Hətta italki platformasında, yəni beynəlxalq dil öyrətmə platformasında da müəllim kimi fəaliyyət göstərirdim. Azərbaycan Türkçə, bir də Azərbaycanda dərs keçirdim. İngiliscə öyrətdiklərim isə orta səviyyədən yuxarı öyrənib danışa bilməyən, danışa öyrənmək istəyən şəxslər idi. Əsasən Azərbaycanca Türkçə öyrənənlər var idi. Nəsə onları da dayandırdım. Bütün dərslərimi də indi bütün gücümü vermişəm ödənişsiz dərslər çəkib sizinlə paylaşmağa və ödənişsiz YouTube üzərindən canlı yayımlar eləməyə. Bütün enerjimi, vaxtımı ona sərf eləyirəm. Başqa da elə bir vaxtım yoxdur hələ ki. Dərs deyə bilmirəm. Öz işim də var, öz işimin də
Çok vacip bir işti. Orada da efektif olmalıyım. Ona göre de enerjimin büyük bir kısmını saklayacağım öz indi hazırda işlediğim iş yerinde sərf etmeye. Sonra ne yazmışız? Daimi olan uşaqlar müəllim bize daha yaxşı öğretebilsin. Günay Salahlı, müəllim, mən tələbəyəm. İngilis dili müəllimliyində oxumuşam. Və tələbə hazırlaşdırıram. Çox öyrətməyə həvəsliyəm. Abituriyent hazırladım. Bir aya 12 düz yazdı ingilis dilində. Əla, başlanğıc üçün çox yaxşıdır. Çox yaxşı, çox yaxşı. Necə deyərlər? Sizi dəstəkləyirəm. Düz eləyirsiniz. Çox gözəl bir yoldasınız. İnşallah özünüzü inkişaf elətdirin. Daha da yaxşı olacaq. Her şey beyninizde formalaşacak tədricən. Özünüzü inkişaf elətdirin ve necə öyrədə biləcəyiniz barəsində düşünün. Uşaqlarla faktiki üz-üzə işləyəndə əsasən o tələbiyə görə biraz üsulu, biraz modifikasiya eləmək lazımdır. Yəni dəyişdirmək lazımdır maddi olaraq. Gəlin canlıya sizin tərcüməsini deyin də zəhmət olmasa. Bu gruplar 5 delfindən ibarətdir. Yəni several hundred yazmışdı. Yəni, bir neçə yüzə qədər. Biraz qeyri-adi cümlədir. Bu gruplar bir neçə yüzə qədər 5 delfindən ibarətdir. Mələş. Kariyelin nəvəsi, yəni qızım Mələş. Poliglot olmaq istəyir, rus dilini bilir, hal-hazırda ingilis dilini öyrənir, 7 yaşı var onun, halal olsun ona. 7 yaşında bir uşağın belə aktiv fəaliyyəti çox əladır, inşallah məqsədinə nail olar. Bacarığı var, hiss olunur, qeyri-adi, fitri istedadı var, çünki 7 yaşlı uşaq o dərəcə effektiv nəticə verə bilməz. Mən görürəm, o tarixə yazılan şəxs çox yaxşı iştirak edir. Sizi Allahım razı versin, uğur. Bizim nədir? Özümüzə güvənək. Nasıl olur? Söz bazamazdı ama tembellik edirəm öğrenmeye sözleri. Bunu necə aradan qaldıra bilərəm? Söz bazasını qeyri-iradi şəkildə artıra bilərsiniz. Sadəcə öğrenmeye devam edirsiniz. Real ingilislərin materiallarından, sadə materiallardan. Bak burada görürsünüz də sistemi. Dinlə, anla, danış. Dinlə, anla, danış. Dinlə, anla, danış. Dinlə, anla, yaz. Bu templərindən devam edirsiniz. Tədricən özü formalaşdırıq. Mən dərslərimi ücret o sistemlərə uyğunlaşdırmışam. Bunlardan istifadə eləsəz, onsuz da söz ehtiyatınız qeyri-iradi şəkildə sürətlə artacaq. Amid, mənim də oğlum 10 yaşı var. 4 dil bilir. Halal olsun, Amid. Sizin oğlunuza halal olsun. Çox əla, çox əla. Allah hamınızın, övladlarınızı, özünüzü qorusun, ailənizi qorusun, yaxınlarınızı, sevdiklərinizi, dəyər verdiklərinizi qorusun. Hələlik sağ olun, bu dərslik bu qədər. Başqa kiminsə sözü olsa videonun altından qeyd edə bilər. Görər-görməz cavablandırmağa çalışacağım. Özünüzə yaxşı baxın, uğurlar arzu edirəm. Çox sağ olun, hələlik, gecəniz xeyirə qalsın.